Əziz dostlar, bugün Bakı şəhərində bir çox əlamətdar önəmli tədbirlər keçirilir. Və mən deyərdim ki, bugün bizim sizinlə birlikdə toplaşdığımız tədbirin əhəmiyyəti istər bugün beynəlxalq səviyyəli keçirilən forumun əhəmiyyətindən, İstər mənim günorta iştirak elədiyim Türkoloji Qurultayın 90 illiyi münasibəti ilə keçirilən tədbirdən əhəmiyyəti heç də aşağı deyil. Çünki bu tədbirlərin hər biri ayrı-ayrılıqda özünün bir missiyası vardır. Və bugün bizim yığışdığımız məclisin əhəmiyyəti də təkcə Teyyub Qurban ünvanı ilə sizin bura üz tutduğunuz bir məclis deyil, bugün Teyyub Qurbanın yenidən bizim diqqətimizə təqdim elədiyi bir nəşrin biz təqdimat mərasiminə toplaşmışıq ki, həmin nəşrin həm özü, həm də həsr olunduğu şəxsiyyət Azərbaycan xalqının, Azərbaycan dövlətçiliyinin tarixi ilə bağlı önəmli bir yeri olan şəxsdir və həmin şəxsin imzası ilə təqdim olunan sənədlər və yaxud da Mir Cəfər Bağırova ünvanlanmış sənədlərin toplandığı bu nəşr Azərbaycan xalqının cəmiyyət üçün hələ də tam açıq olmayan səhifələrinə işıq salmağa qadir bir sənədlər məcmusudur. Təbii ki, bu kitab haqqında indi burada danışılacaq, sözlər deyiləcəkdir. Və heç də mən deməzdim ki, kitab təqdimatı mütləq şəkildə həmin kitabın vəsf olunması demək deyil və yaxud da onun müəllifinin məth olunması demək deyil. Bizim cəmiyyətdə belə bir təqdimatlar bir elmi məclis xarakteri almalıdır. Onun ətrafında bir müzakirələr olmalıdır. Çünki bilirsiniz, elə bir mənzərə yaranır ki, biz təqdimata gəlirik. Və burada çox gözəl sözlər deyilir və yaxud da indi hər hansı bir məclisdə radikal tənqidi sözlər deyilir. Bununla da məclis bitir və sonradan o heç kim o kitabı açıq vərəqləmir, onun mahiyyətinə varmır. Amma bu kitablar nə üçün yazılır? Teyyub Qurban bütün həyatını fədakarlıqla nəyə görə o arxivlərdə o sənədlərin toplanmasına, o sənədlər ətrafında monoqrafiyaların yazılmasına sərf edib ki, bu cəmiyyət mariflənsin. Çünki hər bir insanın o arxivlərə girib o sənədlərlə tanış olmağa vaxtı yoxdur. Mən bu sənədlər toplusuna baxıram, özü də görürəm çox keyfiyyətlə nəşr olunubdur. Offset üsulu ilə, oxunaqlı ilə və oxunaqlı şəkildə bəzən insanlara elə gəlir ki, arxivlərdə də bu cürə yazılıb olar. Onlar çox əl yazması ilə, çətin oxunan, bəzi yerlər var ki, elə müəllif onu bərpa eləməyə güclə çalışır. Belə bir zəhmətin hesabına ərsəyə gələn nəşrlərdir. Və mən deyərdim ki, bu nəşr, səhv eləmirəmsə, mənlə razılaşarsınızsa, Teyyub müəllimin yaradıcılığında biraz sonuncu kitabının təqdimatı ilə mahiyyətinə görə janr etibarı ilə eyni ola bilər. Yəni, yadınızdadırsa, Yaşçılar İttifaqında məncə təqdimatını biz keçirdik. Orada sənədlər idi, amma şəxslərin adı ilə bağlı sənədlər idi. Mir Cəfər Bağırov, Üzeyir Hacıbəyev, yəni belə bir paralellər var idi. O da sənədlər toplusu idi. O, amma müəllifə, oxucuya imkan verirdi ki, istiqamətlənsin ki, bu sənədlər kimlə bağlıdır, hansı şəxsiyyətlə bağlıdır. Amma burada isə müəllif belə bir təsnifat seçibdir. İllər üzrə, xronologiya prinsipi ilə və dərhal baxan görür ki, 1920-30-40-50-ci illər, yəni Mir Cəfər Bağırovun 20-ci illərdə hakimiyyətdə olduğu dövrü əhatə edən sənədlərdir. Yəni, bu prinsip bəllidir, dərhal mündəricədə baxan kimi. Ona görə artıq burada oxuyanın, yəni oxucunun özünün müəyyən şəxs və yaxud müəyyən hadisə ilə bağlı zəhmət çəkib, diqqətlə mənimsəyib, seçim eləmək, axtarmaq istiqamətləri müəllif tərəfindən konkret qoyulmayıbdır. Seçim sizindir. Və çox da mən deyərdim ki, hissə-hissə kağızlarda, başqa müxtəlif qəzetlərdə, nəşrlərdə, bəzən fraqment halında rast gəldiyimiz sənədlər burada bütün şəkildə öz əksini tapıbdır. Ona görə sənədlər toplusu mənim nəzərimdə monoqrafiyalardan daha qiymətlidir. Bilirsiniz, heç kim inciməsin, hamımız yazırıq o monoqrafiyaları. Monoqrafiyaların öz təyinatı var, sənədlər toplusunun öz təyinatı var. Monoqrafiya belədir ki, müəllif
O sənədlər əsasında öz subyektiv mülahizələrini, öz elmi təfəkkürünün ortaya qoyduğu müddəaları göstərə bilər. Amma sənədlər faktlardır. Onun təksib olunmaz başqa bir tərəfi yoxdur. Faktlar da hər şeyi güzgü kimi ortaya qoyur. Və mən Teyyub müəllimin bugün işıq üzü görən və sizin diqqətinizə təqdim etdiyi sənədlər toplusu olan bu kitabla rast gələndə, tanış olanda, son dövrdə Rusiya sosial sənədlər, Rusiya sosial siyasi sənədlər arxivinin nəşrlərinlə belə desəm müqayisə eləməyə baxıram o baxımdan. Görürəm ki, yəni oxunaqlıq baxımından, sənədlərin təqdimatı baxımından müqayisə aparmaq olar. Təbii ki, Teyyub müəllim burada professional tarixçi kimi iddialı olmayıb ki, hərçənd onun o birisi nəşrlərində, özünün monoqrafiyalarında o təhlili veribdir. Burada isə yəni o adlar baxımından aparat, belə biz deyirik, elmi aparatı, kommentariyalar və s. onu yenə də buraxıbdır tədqiqatçıların öhdəsinə. Amma mən bilmirəm nə sirdirsə, o sirri də bilirəm. Teyyub müəllim deyib ki, zəhmət çəkin, mən sizə sənədi təqdim eləmişəm. Gedin mənbəni də özünüz axtarın, o arxivdən götürün. Mənbələri göstərmək lazım gələcəksə, siz Teyyub müəllimin kitabını mənbə kimi ünvan göstərəcəksiniz və yaxud da zəhmət çəkib bizim Azərbaycanın siyasi sənədlər tarixi arxivinə müraciət edəcəksiniz. Həmin tarixin, sənədin izi ilə mənbəni orada görə biləcəksiniz. Ümumiyyətlə, belə bir elmi etika qaydası var ki, əgər sənəd nəşr olunubsa, təbii ki, o nəşr olunmuş kitaba da diqqət yetirmək lazımdır və onu tarixşünaslıqda göstərmək lazımdır. Teyyub müəllim, mən sizin keçən kitabınız üçün dedim ki, bundan sonra tarixşünaslıqda monoqrafiyalarınız yer alır, o bir mənalı. Amma sənədlər toplusu belədir ki, mütləq və mütləq tədqiqatçı dissertasiyamı yazdı, hansısa kitab yazdı bu mövzuda, o sizin kitabınızın adını sizə rəğbəti oldu, olmadı göstərməlidir. Yəni, bu birbaşa tələbdir, hələ mən elmi vicdan borcunu qoyuram kənara. O cümlədən sizin, bax, bu kitabınızda, bilmirəm tirajı nə qədərdir, çox yaxşı olar ki, belə kitabların tirajı çox olsun. 500. 500 də indiki bizim cəmiyyətdə, yəni az deyil, demək olar ki, elə 500 min səviyyəsində buraxılır. Amma sizin bu kitabınız insanların belə həsrətlə əldə eləmək istədiyi, mən nəzərdə tuturam Bağrov pərəstişkarlarını yox, mən nəzərdə tuturam hələ elə bizim tarixçiləri, mütəxəssisləri, ədəbiyyatçıları ki, mütləq istəyəcəklər bu kitabı əldə etsinlər. Ona görə, əziz dostlar, belə bir kitabın sizə diqqətinizə təqdim olmaq münasibəti ilə bizim hamımızı, sizləri təbrik edirəm. Çünki sənədlər, yenə də deyirəm, bu Teyyub müəllimin istəyi, arzusu deyil, bu faktdır, bu tarixdir. Biz istəməsək də bu tarix yaşanıbdır və o özünü bu sənədlərdə əks elətdiribdir. Və bu münasibətlə yenə sizə təbrik edib və istəyirəm ki, kitab ətrafında öz fikirlərinizi bölüşəsiniz. Və ilk öncə mən kitabın ərsəyə gəlməsində təbii ki, bizim əziz Teyyub müəllimə minnətdarlığımı bildirmək istəyirəm müəllifə. Kitabın ərsəyə gəlməsində, o cümlədən digər Teyyub müəllimin kitablarının ərsəyə gəlməsində böyük fədakarlıqla, səxavətlə iştirak edən Faiq Rızaoğlu Həbibova öz minnətdarlığımı bildirirəm və bilmirəm, Teyyub müəllim yəqin ki, razılaşar. Müəllif qədər və onun da belə desək də ürəklə son dövrdə mən həmişə Əlirza müəllimi, Teyyub müəllimin yanında görürəm. Onun dəyərdaşı deyərdim, adlandırardım mən Əlirza müəllimi. Bu kitabın redaktoru Əlirza müəllimə öz təşəkkürümü bildirib. Elə ilk sözü də kitabın redaktoruna Əlirza müəllimə vermək istəyirəm. Buyurun, Əlirza müəllim. Əvvəlki təqdimatlarda iştirak etməyənlərin də lazımı qədər bu məsələ ilə əlaqədar məlumatı olsun. Bu, Teyyub Qurbanın bugün sizə təqdim olunan kitabı Mirzəfər Bağırovun həyat və fəaliyyəti ilə əlaqədar təqdim etdiyi 4-cü kitabdır. Ancaq bu 4-cü kitab, Firdovsiyyə xanım müəyyən qədər qeyd elədi, əvvəlki 3 kitabdan fərqlidir. Əvvəlki 3 kitab belə adlanırdı. Düşmənlərindən güclü şəxsiyyət. Bu 3-cü kitabdır. Və həcmcə az olanıdır. O əvvəlki 2 kitab, yəni elə bu adla nəşr olunan kitab, düşmənlərindən güclü şəxsiyyət
kitabları, əvvəlki iki kitab təxminən hələsi 500 səhifəlik kitabdır və Teyyib Qurban o üç kitabda yeri gəlmişən deyim ki, 4-cü kitab, həmin çox ciddiyin 4-cü kitabı indi çapa hazırlanmaqdadır. Bu üç kitabda sənədlər əsasında öz mülahizələrini irəli sürüb, öz fikirlərini bildirib. Və bu kitablar cəmiyyətdə bir mənalı qarşılanmadı. Bu da təbiidir. Tarixi şəxsiyyətlərə, rəhbərlərə qarşı münasibət heç vaxt bir mənalı olmur, müxtəlif fikirlər, mülahizələr olur. Ancaq elə o əvvəlki üç kitabın timsalında Teyyib Qurban Azərbaycanı 20 il rəhbərlik etmiş Mir Cəfər Bağırov haqqında olan o möhkəm, ehkamlaşmış fikirləri demək olar ki, dağıda bildi. Dağıda bildi və insanlara həqiqəti çatdıra bildi. Ona görə də mən sizə elə bu üçüncü kitabda misal getirilmiş iki statı oxuyuram ki, o əvvəlki kitablar haqqında bizim deməli tanınmış məşhur insanlarımız nə fikir söyləyiblər. Yəni, mən yenə deyirəm, bir mənalı olmayıb münasibət, mənfi münasibət də olub. Ancaq müsbət münasibəti də kimlərin söylədiklərinə isnad etsək, onda dəyərini, qiymətini bilərik. Xalq yazıcısı Qılman İlkin yazır. Teyyib Qurban nəinki Mir Cəfər Bağırovu diriltdi, həm də onu bizə sevdirə bildi. Qılman müəllim o dövrü yaşamış bir insandı. O illərdə həyat sürmüş bir insandı. Yaxud xalq şairi Qabilin fikrini nəzərinizə çatdırmaq istəyirəm. Qabil yazır. Teyyib Qurbanın düşmənlərindən güclü şəxsiyyət kitabını əlimdən yerə qoymadan böyük maraqla oxudum. Kitab çox böyük həvəs, daxili vicdani zərurət və hər şeydən əvvəl təmənnasızlıqla Mir Cəfər Bağırovun şəxsiyyətindən asılmış qərəz yazlıqlarını qırıb, qoparıb, yerə tökmək ehtirası ilə yazılmışdır. Kitabdakı faktlar, sənədlər, epizodlar, xatirələr Bağırovun yaxşı işlərindən, əməllərindən, kişiliyindən danışır. Bütün bu keyfiyyətlərin Azərbaycanımıza, xalqımıza xeyrindən danışır. Təkzib edilməz dəlillər adamı çox-çox məqamlarda Bağırovun məzliyinə, fəhminə, qətiyyətinə inandırır. Bağırov vətən yolunda canın keçən oğul atası olur. Deyilən söz yadigardır. Düşmənlərindən güclü şəxsiyyət kitabı da şair Tağıyevlər qədirşünası Teyyib Qurbandan nəsillərə qalacaq nadir yadigardır. Xalq şairi Qabil. Mən niyə görə bu müsbət rəylərə isnad etdim və sizin diqqətinizə çatdırdım? Bugün deməli Bağırov haqqında səhnə əsərləri var. Kino əsərləri var ki, Bağırov obrazları var. Çoxlu roman, povest, hekayə əsərləri var. Və bunların hamısında Bağırov bir mənalı olaraq mənfi bir obraz kimi təqdim olunur. Heç fikirləşmirlər də düşünmürlər ki, Azərbaycana 20 il rəhbərlik etmiş bir adamın bütün işləri mənfi ola bilməz. Əgər onun bütün işləri mənfi olub, bu xalqı 20 il elə bu minvalla rəhbərlik edibsə, bəs onda biz kim olmuşuq? Biz necə xalqıq? Biz kimik? Hətta bəzi məqamlarda mən nəzər yetirirəm, Almaniyada Hitleri o qədər məsxərəyə qoymurlar, nəinki Bağırov Azərbaycanda məsxərəyə qoyurlar. Bütün bunları nəzərə alaraq, Teyyib Qurban o çox cildliyin üzərində işini müvəqqəti dayandıraraq, yəni 3 cild ki çıxıb, mən sizə göstərdim və 4-cü cild çapa hazırlanmaqdadır, istədiyi cəmiyyətə, ziyalılara, mütəxəssislərə elə bir kitab təqdim eləsin ki, orada Teyyib Qurbanın bir cümləsi də olmasın. Daha mənfi də söyləyirdiniz, müsbət də söyləyirdiniz. Mən indi sizə sənədləri təqdim edirəm. Alın, baxın, sənədləri oxuyun və özünüz qərar verin. Özünüz bir qərara gəlin.
Bu kitabın da əhəmiyyəti ondadır. Və mən ön sözdə də azca qeyd etmişəm ki, belə sənədlərin, arxiv sənədlərinin çap olunması təcrübəsində ən çox istifadə olunur şərhlərlə verilən arxiv sənədləri. Ancaq Teyyib Qurban o yoldan da istifadə etmədi. Heç bir fikri, mülahizəci cümləsi bu kitabda yoxdur, ancaq sənədlər oxuculara təqdim olunur. Və mən əminəm ki, bu sənədləri çox böyük maraqla oxuyacaqsınız, oxucular kütləsi oxuyacaq, mütəxəssislər oxuyacaq. Artıq bir neçə oxucudan kitabla onlar tanış olublar, olduqca çox müsbət rəylər bizə deyilib və hətta elə rəylər deyilib ki, biz Mirzə Fəxr Bağırov haqqında bu sənədləri oxuyandan sonra fikrimizi tamam dəyişdik və başqa bir düşüncəyə, başqa bir fikrə gəldik. Diqqətinizə görə çox sağ olun. Buyurun, Fəzəşəm. Siyasi, sivil bir cəmiyyət kimi yetişməmişik ki, tarixi şəxsiyyətlərimizə, siyasi şəxsiyyətlərimizə emosional olmadan obyektiv, soyuqqanlı qiymət verə bilək. Bunun da təbii ki, obyektiv səbəbləri var, çünki hələ də Azərbaycan o problemlərlə, o ağrılarla yaşayır və ən azından mən Facebook sosial şəbəkələrdə bizim ideoloji zəmində tartışmalı olan dostlarımız var. Bəzən mənə deyirlər ki, asanlıqla onları sil ki, əsəbləşməyəsən, yazmayasan. Deyirəm, yox, silmək çıxış yolu deyil. Silməklə mən onu özüm belə deyək ki, əsəbdən qorumaq üçün və yaxud zəhmətdən çəkinmək üçün uzaqlaşdırıram. Amma bu demək deyil ki, o fikir cəmiyyətdə yoxdur. O fikir cəmiyyətdə var, amma biz elmi arqumentlə, normal sivil müzakirələrlə bir-birimizə anlamağa, başa düşməyə çalışmalıyıq. Yəni, bu mədəniyyət formalaşmalıdır. Ona görə indi, Əlirzan müəllim, siz dediniz, bu açıqlıq gətirdiniz ki, nə səbəbdən müəllif heç bir cümlə də olsa kommentariya şərh verməyibdir. Yəni, tam obyektiv olaraq bunu buraxıbdır oxucuların öhdəsinə ki, buyurun, baxın, bu sənəd sizin öz təhliliniz, öz qənaətiniz. Və mən istərdim ki, sözü bu kitabın ərsəyə gəlməsində zəhmət çəkmiş Faiq müəllimə verim. Buyurun, Faiq müəllim. Hörmətli tədbir iştirakçıları, əvvələ sizləri salamlayıram. Burada kitab haqqında mən danışmayacağım. Kitab verilib sizin öhdənizə. Mən istəyirəm Teyyib Qurban haqqında bir neçə kəlmə deyim. Sual oluna bilər ki, biri Bülbüləli, biri isə Gürcüstanlı, bunlar necə tapışıb, birləşiblər və bu işdə fəaliyyət göstərirlər. Nəzərinizə çatdırmaq istəyirəm ki, deməli, mən Teyyib müəllimlə hələ 35 il bundan əvvəl Respublika Xalq Nəzarət Komitəsində işləyəndə Teyyib müəllimlə yaxından tanış olmuşuq və sonra da bizim bu tanışdığımız, necə deyərlər, dostluğa çevrilmişdir. Deməli, o vaxtlar mən komitədə kənd təsərrüfatı şöbəsində, Teyyib müəllim isə təşkilat şöbəsində çalışırdı. Məlum olduğu kimi, Teyyib müəllim hələ o vaxtlar deməli, şair kimi və jurnalist kimi tanınırdı və onun çap olunmuş əsərlərini mən də böyük həvəslə oxuyurdum. Bir məsələni xüsusən sizin qeyd etmək istəyirəm. Deməli, Azərbaycan rayonlarında istər komitə, rayon komitə sədrləri, istərsə başqa işçilər arasında Respublika Xalq Nəzarət Komitəsinin təşkilat şöbəsindən söhbət düşəndə Teyyib Qurbanın adı hörmətlə çəkilirdi. Onun ali cənablığı, saflığı, mədəniyyəti, səmimiyyətliyi, hər tərəfli savadlı olması və əsasən obyektivliyi qeyd olunurdu. Teyyib Qurbanın deməli işlədiyi təşkilat şöbəsində Xalq Nəzarəti Komitəsinin fəaliyyətinin işini mətbuatda, televiziya və radioda
işıqlandırmasını nəhərətlə təşkil edirdi. Eyni zamanda Tevfik müəllim təşkilat şöbəsində işlədiyi müddətdə ilk dəfə Azərbaycan dilində Xalq Nəzarəti Komitəsinin qruplarına aid kitabı yazıb çap etdirmişdi. Bildiyiniz kimi, o vaxtları hər şey rus dilində gedirdi. Ona görə birinci dəfə Deməli Tevfik müəllim Azərbaycan dilində bu kitabçanı təşkil edilmişdi. 91-ci ildə Nəzarət Komitəsi ləğv olundu. Biz biraz bir-birimizdən uzaq düşdük. Amma ona baxmayaraq, mən həmişə Tevfik müəllimin kitablarını həmişə oxuyurdum, izləyirdim. 90-cı illərdə Mir Cəfər Bağırov haqqında mətbuat səhifələrində bizim Zaman, Həftə, Ekspres və başqa qazetlərdə elə həmin dövrdə də Azərbaycan jurnalında ilk dəfə Mir Cəfər Bağırov haqqında həqiqətləri oxuculara çatdırmaq məhz Tevfik qurban olmuşdur. Yaxşı xatırlayıram, ANS kanalında Dahilərin divanı verilişi gedirdi. Çıxış edənlərin bəziləri repressiyada Mir Cəfər Bağırovu günahlandırırdılar. Qızğın debat gedirdi. Bu çıxışlara qarşı Tevfik müəllim çox qəzəbli idi və özünü saxlamadan ucadan dedi, əgər repressiyalarda Mir Cəfər Bağırovun bir damcı da olsa günahı varsa, məni dar ağacından asın. Həmin verilişdən sonra Tevfik qurbana qarşı hörmətim daha da artdı. Qərara gəldim ki, Tevfik müəllimi darda tək qoymayım və ona hardasa dəstək olum. Və ondan sonra deməli bizim birgə fəaliyyətimiz əsasında bu düşmənlərindən güclü şəxsiyyət kitabı Mir Cəfər Bağırov haqqında çıxdı. Ondan sonra Ömür kitabı çıxdı. Orada Nəriman Nərimanovdur, Məmməd Əmin Rəsulzadədir, bir də Zeynalabdin Tağiyevdir. Həqiqətən də belə Azərbaycan cəmiyyətində vətəndaşlarımız var ki, mənəvi boş bilib belə işlərə xeyr haqlıqla dəstək verirlər. O vaxtdan sizə də bayraq. Təbii ki, mən burada tarixçi kimi iştirak edirəm. Və bütün fikirlərin də bir müzakirəyə, tartışmağa ehtiyacı olur. Amma mən bir aparıcı kimi, təbii ki, bir tarixçi qismini kənara qoyuram. Amma yenə də deyirəm, burada söhbət kiminsə tarixi şəxsiyyətə haqq qazandırmaqdan vəsairədən getmir. Gəlin bu məclisdə bir nümunəni götürək Teyyub müəllimin özündən. Teyyub müəllim bugün bu kitabı, görürsünüz, şərhsiz, kommentariyasız verib oxucuların ixtiyarına. Ona görə çox istərdik ki, burada bizim hörmətli görürəm tarixçilərimiz iştirak edir və elə bu qısa müddətdə nə qədər imkan tapıbsınızsa, o sənədlərin bir neçəsi artıq sizə bəhs edir, onun mahiyyəti, əhəmiyyəti bəhs edir. Kitabın məziyyəti haqqında biz diqqətə çatdıraq digər burada iştirak edənləri, amma siz diqqətinizi ona verənə qədər çox istəyərdim, sözü verim. Teyyub müəllimin məclislərinin daimi iştirakçısı, Bağırov irsinin varisi fondunun sədri, Mir Cəfər Bağırovun böyük bacısının nəvəsi Məmməd Tağı Bağırova. Buyurun, Məmməd Tağı müəllim. Bugün əlamətlər günlərdir, Respublikamızda böyük hadisələr, müsbət hadisələr baş verir. Eyni zamanda sizin nəzərinə çatdırmaq istəyirəm ki, bugün həm də 20 aprel, 60 il bundan qabaq, 60 yaşına 5 ay qalmış Rusiyanın, Moskvanın Rodenko qrupu 26 apreldə Mir Cəfərə ölüm hökmü oxumuşdur. 60 il bundan qabaq. Eyni zamanda 1978-ci ildə 26 apreldə Mir Cəfər Bağırovun yeganə nəvəsi olan Mir Cəfər Bağırov dünyaya gəlmişdir. Bütün bu təcrüblər, bu təsadüflər, bilmirəm, taleyinin qisməti nədir? Məsələ ondadır ki, eyni zamanda 1996-cı ildə
1996-cı ildə görkəmli alimimiz İsaxanov Hamlet Manav Süleymanovun Son Bahara Çatdıq kitabını ərsiyə getirmişdir. O kitabı Hamlet müəllimin himayəsi ilə, köməkli ilə işıq hızlı görmüşdür. Bu da bir təzadüfdür. Teyyim müəllimi üç kitabı bayaq deməli bala Əlrıza müəllim qeyd etdi, üç kitab çıxıb, yenə kitablar çıxmalıdır. Bu, ayrıca rus dilində Bağırovun 20-50-ci illi fəaliyyətləridir. Və kitabda bir epigraf kimi yazılmış ki, Bağırov xəttilə özün nümunə göstərməlisən ki, dediklərini sübut edə biləsən. Əydəli olmalısan ki, inandıra biləsən. Bu mənada Bağırov haqqında bu son müstəqillimiz başlanandan bəri müəyyən Bağırovun fəaliyyəti haqqında bir çox əsərlər yaranmışdır. Roman yazılmışdır. Müxtəlif müəlliflər öz əsərlərini Bağırova həsr etmişlər. Çox təəssüf ki, yenə də haqsız olaraq Mir Cəfər Bağırova hücumlar davam edir. Həzrət Əli deyib ki, əgər sənin ziyanvad olsa, sən haqdan danış. Bir kəy bundan qabaq Günası televizor proqramında Yasəmən Qaraqoyunluğun aparıcılığı ilə Xəlilullah Xəlili və Nəsim Nəsimli 37-ci il hasilərini şəhid edirlər. Nəsim Nəsimli deyir ki, 1937-ci ilin bütün hasilərinə görə Bağırov cavab verir. Nəsimli arxivə gedib 37-ci ilin 5 avqust, 37-ci il avqustda SSR-i Daxili İşlər Komissarlığının əmri var. Mikayanın Lahyəsüzdürə, Yejov, Mikayan, Molotov. 4 ay. Bu 37-ci il orada bütün qayda-qanunlar yazılıb. Çox təəssüf ki, bu kitabı arasında bir şurada da lazım edir ki, 37-ci il qayranını bilmirlər. Heç bir tarixçi, heç bir alim televizorda danışanda onun haqqında məlumatı yoxdur. Gör, nə deyir? Daha doğrusu, 12 martda Aslan Salmansoy adlı tarixçi gör, nə deyir? Deyir ki, deməli, Bağramyan Mücəbbələ deyir ki, bəs sən Bağramyan bir millətçidir. Nağıl daşırır rəvayət. Bağramyan neç deyir, sən Bağramyan hara, Bağramyan yala. Və başlayır ondan sonra ki, Əhməd Cavad belə gəldi. Sonra bunlar o bir-birinə zül verənlər olaraq bir-birinə səs verərlər. Onu davam etdirir Azərbaycan jurnalı İntiqam Ramiz Rövşənlə, Qəzənfər Paçayevdən. Bəs Azərbaycan şehrinə görə deyir, Azərbaycan şehrinə görə. 37-ci ildə Səməd Uğur repressiya olunmalıdır. Əşi, birinci sən deyir ki, Azərbaycan şehrinin müəllifi Əhməd Cavaddır. Durna gözlü bulaqlardan, cənnət kimi yaylaqlardan, geniş-geniş oylaqlardan Azərbaycan. Bunu yazın 1919-cu ildə və Azərbaycan jurnalda nəşr olunub. Azərbaycan himnində yenə də təkrar olunur Azərbaycan. Mən demirəm. Misal üçün ki, Leyli və Məcnunu baxmayaraq ki, Nizami, Füzuli yazıb, ondan sonra çox yazıblar. Azərbaycan şehrinin memarı Əhməd Cavaddır. Burada söz ola bilməz. Sonra o Səbubi Məhmədli var, Lentazda paylaşır ki, 45-ci ildə, 46-cı ildə Mir Cəfər Bağırov Azərbaycan neftçilərin sürgünlüyü Azərbaycandan. Ay bədbax, bir fikir var, ne deyirdi, ay bədbax. 45-ci ildə, 46-cı ildə bütün dünyada neftin akademiyası Azərbaycan olub. Özbekistanda, Başqırıstanda, Türkmenistanda, Kubada, İraqda, Latin Amerikalara ölkələrində bütün neft akademiyası olub. O vaxtı həm Vanyada həmən maaşı alırdı, Məhəmməd dələ maaşı alırdı. İndi John alır 15 min,
Əhməd alır 1000 manat. Məsəl onda deyil. Yadıma gəlir 50-ci ildə Roman Karmen Bakı nefçilər haqqında, Xəzər dəniz nefçilər haqqında kino çəkirdi. Orada yangın vardı. Yangın vardı. Bir saat içində bütün söndürdülər yangını. İndi bizdə dənizdə yangın olur. Amma Amerikadan çağırdılar yangın söndürənləri və bağlı oldu ki, cəmaat söküldü. Bu da belə. Sonra bizim dostumuz, mənim hörmət etdiyim yaradıcılığına Vahid Əziz, Mücəfər Bağırı payaması yazıb. Deməli, qafiyə düz gəlsin deyə, Mikail Müşüyü də, Əhməd Cavadı da ora yapışdırır. Və yana o deyir erməni. Ola bilər erməni. Erməni də vətəndaşdır. Mücəfər Bağırı o düşmənləri ermənilər deyil. Ermənilərdə, ruslarda da, başqa millətlərdə də Azərbaycan xalqının düşməni, Mücəfər düşməni olub. Nizami Gəncəvinin 1908-ci ildə 800 illik əlaqədar Aleksandr Fəfəyev deyib yox idi. Mücəfər onu qoymadı gəlməyə Azərbaycana. Çünki Azərbaycan Şəqiyanla bu səsləşirdi. Və Heydər Hüseyn oldu, Evin Dixan oldu Fədəyev. Fədəyev hələ bir insan idi ki, o Stalin ona söz deyə bilmir deyə. Bir nəfər rus yazıçı var, ona lazımdır mükafat verəmək, Stalin mükafatı. İki dəfə zəyindir Stalin'a ki, Aleksandr, ver ona, vermir deyə, vermirəm. Üçüncü dəfə ona əmir verir ki, xot üçüncü rəziyyatda. Vahid Əziz, misal ki, 90-cı il əvvəldə bir şeir vardı. Mənim dərdim su dərdi, mənim dərdim çörək dərdi, su dərdi, sağ olsaydı, sağ bir özü bilərdi. Bax, bu, yaxud ki, Eldar Mənsur ona çəkib, o calada qaldı, o getirir. Bu, gedir. Yoxsa bu, afiyyət üzgəri maçın, Yemilyanovu, obursları birləşdirmək lazım deyil. Və yaxud Markaro, Markaryan, Qirqaryan, onlar 37-ci ildə xırda figurlar olublar. 37-nin bütün baş mühəndisi Qayandır. Bilirsiniz, mənim əzizlərim, min bir gecə nağlı kimi bu əhvalatı uzatmaq olar. Mən minnətdarlığımı bildirirəm Tenyum müəllimə, Rıza müəllimə, çox sağ olun. Ərzə müəllim, Allah sizi var eləsin, Allah sizi bizə çox görməsin, milləti çox görməsin. Çox sağ olun. Dövrümüzə qədər Nizami Gəncəvinin bir övladı, bir nəslindən olan, indi gəlib çatıb neçənci nəsildirsə, hər halda bugün bu üzdə biz onu görmürük, yoxdur. Amma bu xalq o Nizami Gəncəvi ilə qürur duyur, fəxr eləyir və onun üçün övlad, qohum, əqrəbi olması şərt deyil. Ona görə Məmməd Tağı müəllim, mən sizin emosiyanızı başa düşürəm. Bu, tarixi şəxsiyyətdir. Nərmanovda, Məhəmməd Əmin Rəsulzadədə, Mircəfər Bağırovda. Ona görə biz nə qədər istəsək də, yəni o həqiqəti istəyirsiniz ki, bir mənalı artıq həllini tapsın və başqa bu cür olmasın, bu mümkün deyil. Bu, olacaqdır. Siyasi müstəvidə də olacaq, dövlət xadimi kimi də qiymətini alacaq, təbii qarşılamaq lazımdır, amma elmi əsaslarla, argumentlərlə cavab vermək lazımdır. İndi mən istərdim belədir bizdə vəziyyət. Çox demokratik bir prinsipdir, xüsusi bir siyahı yoxdur çıxışçılar üçün. İndi rəsmi əməyə keçən şəxslər artıq sözünü dedilər. Ona görə mən çox istərdim ki, hamı qısa olaraq öz səmimi fikirlərini, tövsiyələrini, arzularını, əsər haqqında qeydlərini burada səsləndirsin. Əgər etiraz eləmirsinizsə, mən istərdim biz tarixçilərdən başlayaq. Əsərlə bağlı. Mənim indi gözümə deyənlərdən fikirlərinizi bildirərdiniz siz. Əgər, yəni özünüz xahiş edəm, həm təqdim edin, həm də ki fikirlərinizi bildirin. Teyyub müəllim, bu sənədləri, Mircəfər Bağırovla bağlı sənədləri üzə çıxarıb o mənada ki, onları işıq üzü verdi onlara. Yəni ki, on dal svet, dal zilonu svet, apublikovanyu etiq dokumentov, üzr istəyirəm rus dilində dediyimə görə.
Və bu sənədlər ayrı-ayrı Mir Cəfər Bağırovun ayrı-ayrı sahələrdə iqtisadiyyatdır, siyasətdir, mədəniyyətdir. Onun deməli qayğısının gözəl bir nümunəsidir. Və Firdovsiyyə xanım burada dediyi kimi bu kitab sənədlər toplusu bir mənbədir. Biz tarixçilər çox gözəl bilirik ki, biz öz əsərlərimizi, monoqrafiyalarımızı, tədqiqatlarımızı mənbə üzərində qururuq. Bizə ilk mənbə lazımdır və bu sənədlər toplusu həmin o mənbədir. Hardan ki gələcək nəsillər, tarixçilər bəlkə də bizim arxiva gəlmədən bu sənədləri istifadə edə bilər. Mən burada çıxış eləyənlərə dinlədim və burada dedilər ki, bu sənədlər rus dilində dərc olunub. Bu sənədlər rus dilində ona görə dərc olunub ki, sənəd özü, onun doğma sənədin dili rus dilindədir. Və bunu, bu sənədləri Azərbaycan dilinə tərcümə eləmək bu ayrı bir tədqiqat işidir. Bu böyük bir işdir. Və həmçində mən Xəzər Universitetinə, Əlrıza müəllimə, Hamlet müəllim İsa xanlıya öz təşəkkürümü bildirirəm ki, onlar Teyyub müəllimə belə bir yardım göstərib və bu kitabın işıq üzü görməyinə kömək eləyiblər. Bu, böyük bir işdir. Mir Cəfər Bağırov haqqında danışmaq burada çox vaxt yəqin sərf eləyərdi. Mir Cəfər Bağırovun həm siyasi xadim kimi, həm dövlət, partiya xadimi kimi onun gördüyü işlər böyükdür və əhəmiyyəti də onların böyükdür. Amma ki, mən istəyərdim burada Mir Cəfər Bağırovun bir insan kimi, mən Teyyub müəllimin bundan əvvəlki tədbirində də mən daha ətraflı o məqamda diqqətinizi cəlb etdim. Amma indi mən istəyirəm deməyə ki, Mir Cəfər xaricdə çoxdandan deməli, təkcə tarix yox, digər bir elmlər birlikdə psixologiya, siyasət, tarix, hətta riyaziyyat onlar bir yerdə deməli, araşdırılır və hansısa bir əsər ortaya gəlir. Və bizdə hal-hazırda, bugünkü bizim elmdə indilərdə belə bir addımlar atırlar və biz Mir Cəfər Bağırova yəqin ki, yaxşı olardı ki, gənc alimlər onun bir psixoloji portretinə, həm təkcə psixoloji yox, onun həm siyasi dövlət xadimi kimi, həm də ki, bir insan kimi, bir adi insan kimi onun bir portretinin tədqiqat eləsinlər, yazsınlar. Yəni ki, burada bir bizim sənədlərlə işləyəndə mən çox bir sıra bir kompleks şəkildə sənədlər var. Hansı ki, Mir Cəfər Bağırov kimi adi bir insan kimi, ailə başçısı kimi, bir ata kimi onun bir simasını açır. Deməli, Mir Cəfər Bağırovun oğlu, yəqin ki, siz bilirsiniz, Cahangir Bağırov 1943-cü ildə hava döyüşündə həlak olmuşdu, qəhrəmancasına həlak olmuşdu. O hərbi deməli təyyarəçi idi və o deməli Alman təyyarəçisini taran etmişdi. Mir Cəfər deməli Cahangir Bağırov bu taranı o deməli iki böyük vətən müharibəsində ilk təyyarəçi idi ki, bu taranı istifadə eləmişdi. Mən burada hətta sənəd gətirmişəm. Bu deməli Cahangir Bağırovun ölümündən bir gün sonrakı sənəddir. Burada deməli çox ətraflı şəkildə necə deməli Cahangir Bağırovun bu qəhrəmanlığı burada ətraflı şəkildə verilibdir. Yazılıb ki, o deməli döyüşdə bu necə qəhrəmanlığını göstərib. Və çox maraqlısı odur ki, Şvernik deməli əlaqə saxlayır Mir Cəfər Bağırovla və ona istəyir öz deməli başsağlığını verəndən sonra o istəyir ona desin ki, sizin oğlunuzu biz Sovet İttifaqı qəhrəmanı adına layiq görəcəyik. Və Bağırov burada çox gözəl bir ifadələr işlədib. Çox söylədi ki, mənim oğlum və mən biz milyonlu
milyonlarla Sovet vətəndaşlarından biriyik. Mən də milyonlarla Sovet ana atalarından biriyəm. Və ayrı oğullar hansı ki qəhrəmanlıqla orada döyüşdə iştirak eləyirlər. Yəni ki mən istəmirəm mənim uşağım bundan necəsə bir fərqlənsin ki mən birinci katib olduğuma görə. Və çox bir bunların arasında mübahisə telefondan düşür və nəticədə belə bir şvernik qərara gəlir ki, Cangir Bagirova qırmızı ulduz ordeni deməli təltif edilir və həmin o telefon danışığında Bağır ona deyir ki, mənim ikinci sizə xahişim də odur ki, biz müharibə şəraitini nəzərə alaraq deməli Cangirin cənazəsi hələ o həlak olduğu yerdə dəfin edilsin. Çünki ona qayıdır ki, mən bu sizin xahişinizi heç cür yerinə yetirə bilmərəm. Təyyarə ilə onun deməli cənazəsi gəlir Bakıya, onu da Həzi Aslanov müşahidə eləyir onun cənazəsini. Və bax, bu balaca bəkən bir ştrixdir bunun bioqrafiyasında. Amma ki, bugünkü bizim şəraitlə, bugünkü bizdə Qarabağda getdiyi, o bizdə hərbi əməliyyatlarla, yəqin ki, mən istəyərdim ki, bu, deməli, bəlkəm bu tarixi bir hadisə necəsə qələmə verilsin və bəlkəm nümunə olsun o bizim gənclərə və bəzi valideynlərə ki, həqiqətən insan necə olmalıdır, yəni ki, bax belə. Və Tevfik müəllim, çox sağ olun ki, siz bu sənədlərə işıq üzü verirsiniz. Sizə uğurlar. Bir də Tevfik müəllim, siz burada həmin o sənədlərin arasında burada bir də bir sənəd də siz vermişsiniz. Bu deməli həmin bu deməli 8 iyundur da. Demə Cangir Bağırov 6 iyun rəhmətə gedib, həlak olub. 7 iyunda mən dediyim o onun qəhrəmanlığı haqqında o məlumat gəlib Mir Cəfər Bağırova və 8 iyun tarixli siz burada gözəl bir sənəd verirsiniz. Deməli Mircəfər Bağırov deməli komandujmu vazduşnı armiya general-leytenant aviasiya Krasovskumu. O bu deməli məktubda xahiş eləyir ki, mənim oğlumla döyüşən əskər, onun deməli naparnik, onlar bir təyyarədə döyüşüblər. O əskəri siz uçuş məktəbinə göndərəsiz oxumağa. Yəni, çox sağ olun, Tevfik müəllim. Çox istəyərdim ki, Rəhim müəllim bu məclisdə də öz ürək sözlərini bildirsin. Mən Tevfik Qurbanla neçə illərdir tanışıq, görüşürük, eləyirik. Nə qədər kitab yazıb, o kitablar hamısı məndə var. Əgər bir dəfə yanıma gəlsəz, görəcəksiniz ki, bütün şkafımda birinci sırada Tevfik Qurbanın kitabları. Mir Cəfər Bagirov haqqında da mən uşaqlıqdan bu kişi mənim yadımdadır, rəhmətli. Çünki o vaxt mən 6-cı məktəbdə oxuyurdum. O da orada yaşayırdı da, onun yanında. Hər gün mən Mir Cəfər Bagirovu görürdüm məktəbə gedəndə. Heç vaxt da yanında bunun o gözətçilər zədə olmurdu. Onlar qırağda gezdilər. Özü sakit gedib girərdi işinə, işdən də çıxardı. Mənim atam da o ilə çox işləyib bir yerdə. O rəhmətli Vəli Yusufiç atamın mavini olub. Səhiyyə nazirində, atam səhiyyə naziri olub o vaxtı. O vaxtdan da Mir Cəfər Bagirov atama çox hörmət eləyərdi. Sonra müharibə başlayanda, Lənkəranda olmuşuq, orada atam işləyib eləyib, hərbi qospitalda. Ondan sonra gəlib Bakıya, Kirov İnstitutunun rəhbəri olub, Kurortologiya İnstitutunun. Sonra yenə dövlət işində olub. Yəni, bu hamısı bu kişinin rəhbərliyi altında olub. Ona görə mən çox, necə deyərlər, həmməşə, bu Bagirov haqqında bir məsələ olanda, bir şey olanda mən həmişə orada iştirak eləməyə hazıram, iştirak eləyirəm. Çünki mən özüm də çox şeyləri yada salıram.
Bu bizə bir ruslar dilləri kak primer. Bunun həyatı, bunun işi zadı bizim üçün primerdir. Kim o cür yolla gedibsə, o heç vaxt qeyri işlərlə məşğul olmayıb. Ancaq dövlət işi ilə məşğul olub, Azərbaycanın gələcəyi ilə məşğul olub. Onun üçün biz həmişə bunu özümüzə nümunə götürmüşük. Ona görə mən sizin hamınıza minnətdarım ki, bugün məni bura dəvət eləmişsiniz. Mən də burada iştirak eləyirəm. Sizin danışıqlarınızı eşidirəm. Ürəkdən necədə qabul edirəm, ürəklə onları hamınıza çox sağ ol deyirəm. Sağ olun. Mən bir məsələyə aydınlıq getirdim, çünki bu da sual meydana çıxdı. Niyə kitabda mənbələr göstərilməyib? Teyyib Qurban 20 ildən çox əvvəl ilk dəfə Mirzə Fəz Bağırov haqqında arxiv sənədləri əsasında yazmağa başlayanda qəzetlərdə çap olunurdu və hər bir sənədin də arxiv nömrəsi, işi, fondu hamısı göstərilirdi. Sonra deməli, biz müşahidə etdik ki, həmin sənədlərdən tarixçilər istifadə edirlər, daha qəzetə isnad etmirlər, ancaq özləri arxivdə olmadan, həmin sənədi görmədən, həmin o fondu, işi, səhifəsini, hamısını yazırlar, güya ki, bunlar arxivdə olublar. Ondan sonra da elə arxiv rəhbərliyi, Teyyub müəllimə məsləhət gördü ki, bundan sonra sən daha fondu, işi filan göstərmə. Sonra nə oldu? Belə də oldu. Deməli, sonra da heç nə daha göstərilisi bir şey yoxdur, o sənədləri öz adlarına çıxdılar. Güya ki, bu sənədləri bunlar təqdim edirlər. Belə. Ona görə də bu kitabda, yəni heç bir fond, arxiv nömrəsi sənədi göstərilməyib ki, isnad lazım gələndə kitaba isnad olunmalıdır. Və burada mən bir cəhəti də söyləyeyim. Ön sözdə mən yüngülcə onu yazmışam. Bu kitabda heç bir sistem, yəni xronoloji sistemdən başqa məna, mahiyyət sistemi yoxdur. Və bu, ola da bilməzdir. Çünki Teyyub Qurban Bağırov haqqında olan bütün arxiv sənədlərini oxuculara təqdim etmir. Teyyub Qurban oxuculara təqdim edir öz əsərlərində istifadə etdiyi sənədləri. Hansı sənədlərdən ki, istifadə edib. Siz kitabda bəzən görəcəksiniz ki, bir məktub var, cavabı yoxdur. Bir qərar var, nəticəsi yoxdur. Bir məsələ yarımçıq qalıb, yoxdur. Dərkənarların bəzisi oxunmur, yoxdur. Bəzi oxunan dərkənarlar var. Sonra müəyyən nəticələr var, yoxdur. Yəni, bu mənada da tədqiqatçılar üçün, əsl mütəxəssislər üçün böyük bir meydan açılır ki, onlar hər hansı bir sənəddən əvvəl hansı sənəd olmuşdu ki, burada yoxdur, nəticəsi nə olmuşdu ki, burada görsənmir, onda arxivə üst tuta bilərlər, həmin sənəd əsasında ondan əvvəlki sənədləri, ondan sonraki sənədləri axtara tapa bilər, araşdıra bilərlər və öz tədqiqatlarını davam elətdirə bilərlər. Və mən bir məsələni də qeyd edeyim, kitab artıq bir neçə oxucudakı biz qabaqcadan paylamışdıq, elə onlar da bu mülahizəni irəli sürdülər ki, tədqiqatçılar üçün Teyyib Qurban böyük bir xam mal qoyub ortaya. Təsəvvür edin ki, misal üçün, Səməd Vurğunun yaradıcılığı ilə Azərbaycanda məşğul olan monografiyalar çap elətdirən, dissertasiyalar yazan yüzlərlə insan var. Ancaq onlar birinci dəfə bu sənədlərlə tanış olacaqlar. Və onda onlar öz yaradıcılıqlarında təbii ki, bu sənədlərdən istifadə edəcəklər. Mən hətta deyirəm ki, bəzən bir sənədi götürüb bir məqalə yazacaqlar. Qoy yazsınlar. Qoy yazsınlar, yenə də elmimizin, tariximizin inkişafıdır. Çox sağ olun, Ərizan müəllim. Çox dürüst, dəqiq, açıqlıq gətirdiniz məsələyə. Yəni, demək olarmı ki, artıq bu kitabda təqdim olunanlar Teyyub müəllimin Mir Cəfər Bağırovla bağlı tanış olduğu sənədlərdir. Bəli. Teyyub müəllimin arxivinde qalmadı ki, tanış olduğu sənədlər. Bəzi əhəmiyyətli sənədləri vermədik. Aha. Yəni, az əhəmiyyətli sənədləri vermədik. Verseydik, kitab həcmcə çox iri olardı. Ancaq biz nisbətən ən əhəmiyyətlilərini seçdik. Bu, bilirsiniz,
gəldiyi üçün bu detalı demək istəyirəm. Bizim bir tələbəmiz Tural adında doktorant Antwerpen Universitetində təhsil alır və o sol hərəkatla maraqlanır. Mənə ona görə çıxdı ki, Nərman Nərmanovla bağlı kitabımı istədi. O, Nərmanovla bağlı orada tədqiqat aparır. Bu günlərdə yazdı ki, Trotskini Azərbaycan dilinə tərcümə edirəm və mənə deyir, sənədlər lazımdır. Bir uzun bir məktubdur, sənədlər lazımdır və bir bizim universitetin tələblərindən biri odur ki, tədqiqatçı mütləq orijinalla, ilk mənbə ilə tanış olmalıdır və biz bunu təqdim etməliyik. Çox təəssüf ki, deyir, rus dili, axolar Avropa dillərini yaxşı bilirlər, amma rus dili indi təbii ki, bilmir. Amma mütləq deyir, bilməliyəm ki, bu sol hərəkatı, kommunist tarixini işıqlandırmaq üçün bizim bu sənədlərdən istifadə eləsin. Ona görə mən çox məmnuniyyətlə, Teyyub müəllim, oturan yanına gedən olacaq o sənədlərdən, kitablardan istəyib. Sizin kitabın bir nüsxəsini də elə ora göndərəcəm ki, bu sənədlərlə tanış olsunlar, bu elə bizim tədqiqatçılarımız Azərbaycandan kənarlıda bu tədqiqat işlərini aparsın. Yenə də siz, söz sizindir, kim istəyirsə buyurun, özünüzü təqdim edin, fikrimizi bildirin. Fəlsəfə və Hüquq İnstitutunun Siyasi Nəzəriyyələr Şöbəsinin əməkdaşı Ruşanzadə. Mən Teyyub müəllimlə elə bir neçə illərdir ki, yaxın tanışlığımız, ünsiyyətimiz var. Mən həmişə də onun bütün yaradıcılığını minnətdarlıqla qarşılayıram və o fədakarcasına olan yaradıcılığını bu xüsusi qeyd edilməlidir. Qaldı ki, o Mirzəfər Bağırovla bağlı olan yaradıcılığı çox müstəsna əhəmiyyət kəsb eləyir. Ona görə ki, Azərbaycan, ta ki Azərbaycanda dövlətçilik ənənələri mövcud olandan bu yana Azərbaycanın dövlətçilik tarixinə böyük töhfə verilir. Bu çox vacibdir. Çünki siyasi milləti siyasi marifçilik yaradır. Teyyub müəllimin həmin bu kitabı ümumiyyətlə siyasi marifçilik istiqamətində gənc nəsil üçün də, ümumiyyətlə tədqiqatçılar üçün də çox əhəmiyyətlidir. Qaldı ki, kitabda toxunulan mövzuları ümumiyyətlə ümumiləşdirmə baxımından belə yanaşmaq olar ki, hər şey şəxsiyyətdən başlayırsa, bu aksiomanı qəbul eləməliyik ki, hər şey şəxsiyyətdən başlayır və əgər şəxsiyyətdən başlayırsa, biz nəzərə almalıyıq ki, tarixi siyasi şərait o şəxsiyyətdən asılı olan və olmayan tarixi siyasi şərait necə olub. Asılı olan və olmayan tərəflər ona görə qeyd edirəm ki, onda vahid siyasi sistem var idi. Azərbaycandakı siyasi sistem həmin siyasi sistemin alt sistemi idi. Biz həmişə istər Mirzəfər Bağırov və yaxud da onun yaxın əməkdaşlarını və ya silahdaşlarını qiymətləndirdiyimiz, təhlil etdiyimiz zaman alt sistemdə olan hadisələr kimi yanaşmalıyıq. Çünki əsas sistemdə olan hadisələrin təsiri idi. Alt sistemdə olan hadisələr. Yəni, mən keçid alıram konkretliyə ki, Mirzəfər Bağırovun şəxsən özünü bir şəxsiyyət kimi təhlil etmək, bütöv sistemi bilmədən və onu nəzərə almadan düzgün olmaz. Ona görə bir sıra insanlar, mən də rast gəlirəm ki, tədqiqatlarda da, bəzi yazılarda da bir sıra insanlar sadəcə ya təriflə yanaşır, ya təhqirlə yanaşır. Təqdimlə və ya tənqidlə yanaşmır. Çünki ən düzgün, optimal Aristoteldən gələn o qızıl orta yol tənqid və ya təqdimdir. Teyyub Qurban kimi müəlliflərin yaradıcılığı həmişə tənqid və təqdimə əsaslanır. Yəni, Teyyub müəllimin də bu kitabları bu qızıl ortada həmişə qərarlaşıb, tənqid və təqdim. Mənimcə, elə bilirəm, bütün gənc tədqiqatçılara bu çox gözəl nümunədir. Ondan sonra bu kitabın əhəmiyyəti, yəni siyasi şuur baxımından çox güclüdür. Çünki siyasi millət olmaq üçün siyasi təşkilatlanma çox vacibdir. Siyasi təşkilatlanma üçün özünü təşkil, cəmiyyətin özünü təşkili vacibdir. Özgün təşkili üçün özünü tanıması çox vacibdir. Yəni, Azərbaycan gəncliyinin, Azərbaycan ictimaiyyətinin xüsusilə indi bu ənənəvi cəmiyyətdən rasional cəmiyyətə keçidi prosesində özünü tanıma, istər
millət kimi, istər cəmiyyət kimi özünü tanıma çox mühüm məsələdir. Çünki burada ümumiləşdirsək, daha yekun mənada dövlət hadisəsidir. Dövlət çox müqəddəsdir. Öz təyinatı, öz məramında, yəni dövlət çox müqəddəsdir. Bu baxımdan da bu sənətlər, toplusu bu əsərlər dövlətçilik tarixini əks etdirən sənətdir. Bizim dövlətçilik tariximiz bugündən, dünəndən başlamayıb, çox qədimdən başlayıb və bugün yekunlaşmır, bunun gələcək var. Gələcəyə ötürülən bir irs kimi çox mühüm əhəmiyyət kəsb eləyir bu dövlətçilik şuurunu, siyasi millət olmada özünü təşkili olduqca müsbət mənada istiqamətləndirəcək bu qədər. Diqqətiniz üçün çox sağ olun. Heç şübhəsiz ki, bu bizim, necə deyirlər, 20-ci əsrin tarixinə aid çox dəyərli bir mənbədir, mənbəyə çevrilən bir kitabdır və bu haqda artıq deyildi. Amma mənə xüsusi belə bir cəzbedici bunun bir xüsusiyyəti bu kitabın ondan ibarətdir ki, bu tarixi, bu kitab, belə bir kitab, bu üsulla təqdim olunan materiallar tarixi proseslər kimi yox, sadə insanların qayğıları, sadə insanların rastlaşdığı problemlər və mən qeyd edim, sadə insanlar böyük vəzifədə olduqda onlarla sistem arasındakı münasibətlərə düşüncə verən, deməli, onun həllini təqdim edən yox, düşüncə verən bir kitabdır. Biz burada Lalə xanım qeyd etdiyi kimi Bağırovun deməli, bir şəxsi, şəxsiyyət kimi ətraf mühit, o çağırışlar, o problemlərə nə cür insani belə münasibət bəsləməsini ortaya çıxara bilərik və bundan öyrənə bilərik ki, bu cür gərgin bir şəraitdə fəaliyyət göstərən insan nə düşüncə ilə, hansı təmkinlə, səbirlə, hansı bəlkə də hissiyatı idarə etməklə bu böyük bir məsuliyyətli fəaliyyəti öz üzərinə götürür. Eyni zamanda bir çox başqa məsələlərə aid də maraqlı burada faktlar üzə çıxa bilər. Bizim, məsələn, ədəbiyyatımızın tarixinə aid deməli, maraqlı sənədlər var ki, bəlkə də ədəbiyyat tariximizlə maraqlanan tarixçilər hələ o haqda az bilirlər, buradan nəticə çıxara bilərlər. Amma mənə, mən nəyi xüsusi vurgulamaq istəyərdim? Bu kitab təkcə mənbə bir deyil, bu elə bir dərslik kimi də bir şeydir. Burada çox şeyi öyrənmək olar. Xüsusi olaraq, məsələn, indiki bizim milli maraqlarımızın müdafiəsi üçün təbliğatla məşğul olan şəxslər çox şey öyrənə bilərlər. Xüsusi diqqətimə səbəb olan, deməli, Mircəfər Bağırov Ždanova 1947-ci ildə yazdığı məktubdur, müraciətdir. Deməli, bu Marietta Şaginyanın o şirkləri ki, 20-ci ildə Qafqaz haqda yazıldıqları o şirklər, 47-ci ildə yenidən Armengiz deməli, nəşriyyatında nəşr olunur və orada o göstərir ki, nə qədər Marietta Şaginyan bütövlükdə Qafqaz xalqlarına xələl getirən belə bir fikirlər, müqayisələr verir və bu da bizim deməli, tariximizə çox zidd olan bir məsələlərdir. Lakin burada bu onu o cür ustalıqla təqdim edir ki, Marietta Şaginyanın tamamilə türklərə qarşı, azərbaycanlılara qarşı qərəzli olmağı elə bir oxucunun öz nəticəsi kimi ortaya çıxır. Mən hamınızı bu, deməli, balaca bir sənədi diqqətlə oxumağa çağırıram və bizim o təbliğatla məşğul olan jurnalistləri bu əsər üzərində təbliğatın necə ustalıqla aparılmasını belə özlərinə bir dərs edib öyrənməyi çağırıram. Hələ o tənqid öz yerində, siz baxın görün, son bir cümlə ilə onu necə deməli belə xüsusi bir siyasi məsələni də ortaya qoyur ki, burada o deyilən səhv fikirlər bir yenə qalsın. Amma 1947-ci ildə 20-ci illərin o çirklərini, o vaxt ki, deməli, vəziyyəti əks etdirən məsələləri ehtiva edən bir sənədi, bir əsəri 47-ci ildə Armengiz maraqlıdır hansı nə məqsədlə yenidən nəşr edir. Bax, belə bir sualla onu bitirir. Çox ustalıqla yazılan bir şeydir. Mən böyük məmnuniyyətlə bunu oxudum və çox şey öyrəndim.
Sağ olun. Deməli, bu ilkin məktubdur. Yəni ki, Mir Cəfər Bağırovu məktubla tanış olan, o əsərlə tanış olandan sonra bir daha o məktub yazdı. Sonra deməli, hansısa düşünmək lazımdır ki, hansısa hadisələr baş verir, yəqin hansısa təzyiqlər olur Mariya Tırşaginyana. Bizim arxivda həmin o sənədlər silsiləsində Mariya Tırşaginyanın həm Mir Cəfər Bağırova, həm Mirzə İbrahimova üzrxalqlıq məktubu var. Sayon mu? Da? Da? Sənəd kimi bir, yəni əksini tapmaq mı? Bəli. Yəni ki, onda oxucular oyunla da tanış olsunlar. Bu çox maraqlı bir zəncir bir alınır. Yəni ki, onun əsasında da məqalə, ya hansısa bir tədqiqat işi yazmaq olar. Və xüsusən mən burada bir şey də əlavə istəyirdim eləmək ki, Mir Cəfər Bağırovla bağlı tarixi tədqiqatlar, siyasi tədqiqatlar Azərbaycan tarixşünaslığında, Azərbaycan elmində yox səviyyəsindədir. Yəni ki, çox yaxşı olardı ki, əgər bu sənədlər dərc olunubsa, bunun əsasında bir hansısa mühüm bir tədqiqatlar işıq üzü görsün. Sona xanım, söz istəyir, buyurun. Sona xanım. Mən Teyyib Qurbanı çoxdan tanıyıram. Yəni, bizim bir əqidə yaxınlığımız var, bizim bir sənət yaxınlığımız var, peşə yaxınlığımız var. Həmişə bir-birinin kitablarını oxumuşuq. Yəni, onlardan mən Teyyib Qurbanından çox şey öyrənmişəm. Teyyib Qurbanın, yəni, burada çox danışdılar. Mən sadəcə iki şeyə qeyd eləmək istəyirəm. Birincisi, mən özüm Əli Azmayın üstündə görürəm ki, biz yeni əsərlər ortaya çıxarında, yeni faktlar ortaya çıxartanda bəzi köhnə o faktlarla işləyən adamlar bizə elə bil ki, qarşı çıxmış olurlar. Yəni, vaxtıykən o adamlar necə məlum olub, o cür işləyiblər. İndi elə bir ki, təzə faktlar çıxandı ortaya, onu həzm eləyə bilmirlər. Elə istəyirlər ki, öz yazılarının ardını davam elətdirsinlər. Amma mənə elə gəlir ki, o balaca bir gölün qarşısında böyük bir ümman çıxır artıq ortaya. Teyyub müəllim artıq elə faktlar qoyur ortaya, elə dalbıdal kitablar qoyur ortaya ki, artıq o tarixçilər də məcbur olacaqlar ki, öz yazdıqlarını qoysunlar kənara və bununla barışsınlar və yeni faktlarla, Mir Cəfər Bağırova yeni bir baxışla yeni əsərlərini yazsınlar. Mən inanıram ki, Teyyub müəllimin yəni bu işləri yeni bir, yəni liderança səbəb olacaq Elmir Akademiyasında, yəni tarixçilər arasında və ümid edirəm ki, həmin o tarixçilər o köhnə fikirlərdən uzaqlaşacaq və yeni əsərlərlə bizi sevindirəcəklər və mən bunun üçün də Teyyub müəllimə çox təşəkkürümü bildirirəm ki, o birinci olaraq belə bir işə baş qoşub. Hələ Teyyub müəllim, yəni birinci dəfə belə bir kitab çıxanda, hətta onu biz Firdun Köçəri kitabxanasını eləyəndə Teyyub müəllim özü də inanmırdı ki, onu yazışa bilində keçirmək olar. Hətta mənə dedi ki, onlar belə ki, niyə olmur ki, onlar məmlaq razılıq da verər, gəlin keçirək, sonra o bir kitabı biz orada təqdimatını elədik. Mənə elə gəlir ki, belə bir addım atanda o adamlara kömək eləmək lazımdır, nəinki onlara qarşı çıxmaq. Mən çox sevinirəm ki, Teyyub müəllim də ətrafında belə gözəl insanlar olub ki, ona kömək eləyiblər, ona dəstək olublar və belə kitablar işıq üzü görüb. Mən ümid edirəm ki, belə tədqiqatçıların sərgəkət artıca, çünki bizim arxivlərimizdə o qədər açılmayan sirlər var, o qədər bir tək Cəfər Bağırov deyil. O dövrdə o qədər insanlar var ki, bizə onları pis tanıdıblar, məsələn, elə tədqiqatlar o cür davam edir. O dahilərin divanı bağlandı, başqa bir veriliş başladı. Yenə başlayırlar həmin adamları tənqid eləməyə. Yaxşı olar ki, arxivlər də kömək eləsinlər və bu əsərlər çap olunsun və bizdə o yeni fikirlərlə o tədqiqata yeni tədqiqatçılar yaransın. Xüsusən bu gənclərə buna cəlb eləmək lazımdır. Mən bir də daha təbrik edirəm sizi. Çox gözəl kitabdır. Təşəkkür edirəm. Arxivdə bu sənədləri tapıb ortalığa çıxartmaq, arxivdə işləyən yoldaşlar yaxşı bilir ki, iynə ilə gör qazmaq kimi bir şeydir. Hər bir sənədi orada birini tapmaqdan ötürü, neçə saysız hesabsız papkaların içərisini araşdırırsan ki, bunların içərisinə bu faktlar ortalığa çıxır. Qaldı siz bu demək, yazmış olduğunuz bu kitabları, silsilə kitablar, mən açığın deyim ki, Azərbaycan tarixində ən qaranlıq və eyni zamanda mübahisəli məqamlara aydınlıq gətirirsiniz. Və sizin zəhmətiniz əvəzsizdir. Biz adətən böyük şəxsiyyətlərimiz Azərbaycan tarixində çox olub və bu çox qəribət ki, bu şəxsiyyətlərimizin hər biri haqqında ziddiyyətli məqamlar var. Elə bir şəxsiyyətimiz yoxdur ki, böyük şəxsiyyətimiz, biz ona pak, saf bir etalon kimi baxaq. O şəxsiyyətlərimizdə bir tərəfdən
biri müsbət məqam deyirsə, o birisi mənfi məqamdan yanaşır. Və bizim faciəmiz orasındadır ki, belə şəxsiyyətlərimizi bəzən qoruya bilmirik. Qoruya bilmədiyimizə görə də başımıza çox zaman belə bəlalar gəlir. Biz bunları yaşatmalıyıq ki, özümüz də yaşaya bilək. Birinci əsas şərt budur. Mir Cəfər Bağırov mənim şəxsən nəzərimdə çox böyük bir şəxsiyyətdir. Nə mənada? Mən bunun haqqında bir-iki faktları sadalayacağım ki, həmin faktlar tam bunu deməyə əsas verir. Birinci, repressiyaları bəzən onunla bağlayırlar ki, bu repressiyaların birbaşa onun üstünə günahı yıxırlar. Bu əslində belə deyir. 1 milyon 200 min nəfər 20-40-cı illərdə SSR miqyasında repressiya məruz qalan insanlar olub. Bu, təkcə Azərbaycanda bu proses getmirdi. Faktların özünə məsələn fikir verək, 3 ay ərzində Azərbaycana plan qoyurdular ki, 1500 nəfər xalq düşməni axtarıb tapmalısın. Yəni, bu insanları qaralamaq, insanlara qarşı belə bir oyun, belə bir vəziyyət yaratmaq bu sistemin daxilində idi. 20-40-cı illərə qədər, əgər fərdlərə qarşı gedirdisə, 20-40-cı illərdən sonra, müharibədən sonra artıq xalqlara qarşı gedirdi bu belə repressiyalar. Türk soylu xalqların tarixi taliyində Asxa türklərinin, Kırım tatarlarının, digər Balkarların, ümumiyyətlə bu xalqların tarixi taliyinə fikir verəndə görürsən ki, bəli, bunlar düşünülmüş siyasət idi. Bu siyasətin belə bir prosesdə cəryan eləməsində hansısa günahı bir şəxsin, məsələn, deyək ki, Mir Cəfər Bağırovun üzərinə yıxmaq, mənə elə gəlir ki, ədalətsizlik olar. Mir Cəfər Bağırovun ən böyük Azərbaycan xalqı qarşısında xidmətlərindən bir-ikisini mən sadalamaq istəyirəm. Birinci, Mir Cəfər Bağırov ermənilər Dağlıq Qarabağı iddia qaldıranda birinci onları yerində oturdanlardan biri olub. Bunun dövründə bu proses artıq faktlarla tam ortalıqdadır. Bunu inkar eləmək olmaz. İkinci, Böyük Vətən müharibəsi illərində azərbaycanlıların bir millət kimi Mərkəzi Asiya və Sibirə sürgün edilməsi bu tarixi bir reallıqdır. Bu da inkar olunmayan bir faktdır. Amma Mir Cəfər Bağırov birinci bu məsələnin qarşısını almağında çox böyük xidməti olub. İkinci, bəs niyə azərbaycanlıları köçürtmədilər? Ona görə köçürtmədilər ki, çünki bu torpaqlara qarşı iddia eləyən Slavyan soyullar, xristiyan o dinlə mənsub olanlar birinci gəlib burada pambıq əkməyəcəkdilər. Çünki bu pambıq qul əməyi idi və bu xalqın taliyinə, qismətinə biçilmişdi. İkincisi, neft çıxarmaq üzərə Azərbaycan çox böyük təcrübə qazanmışdı. Hələ 20-ci illərdən kadrlardan tutmuş, texniki təchizat məsələlərinə qədər təmin olunmasında Azərbaycan Volqa boyundan tutmuş Türkmənistana, Çeçenistana və bu digər ərazilərdə olan neft çıxarılmasında Azərbaycan neft akademiyası kimi məhz bugünkü günə qədər o xidmətin hələ 20-ci illərdən göstərirdi. Sonra bu baxımdan da deməli bir obyektiv səbəblərdən, bir də eyni zamanda subyektiv, şəxsən rəhbərin özünün burada böyük xidməti var idi ki, bu problemlərin qarşısını almaq, bu məsələlərin puça çıxmağında onun xidməti böyük olub. Üçüncüsü, bir, bu adam təmənnasız şəxs idi. Hər şeydən əvvəl bu xalqın, elə bil ki, obyektiv, bu xalqa bağlı olan vətənpərvər bir şəxsiyyət idi. Məsələn, onun oğlu müharibəyə getməyə bilərdi və şəhid olmaya bilərdi. Amma bunun getməsi, şəhid olması və oğlunu o biri şəhidlərdən heç də ayırd eləməməsi, günləri Azərbaycan reallığında, biz bunu yüksək dəyərləndirməliyik ki, bugün torpaqlarımızın 20% işğal olunduğu bir vaxtda mən bu nöqtəyi nəzərdən bütün məmurlara üzüm tutun deyirəm ki, Bağırovlardan nümunə götürməliyik ki, vəzifəli şəxslərin özü də xalqa necə xidmət eləməsinin elə bir bariz bir nümunəsidir. Sonra Cənubi Azərbaycan məsələsi 7-ci cilddə Azərbaycan tarixinin Cənubi Azərbaycan məsələsini araşdıranda mən burada o dərəcədə orijinal faktlara rast gəlirdim ki, birbaşa Mir Cəfər Bağırovun, Stalinin, Mikoyanın imzası ilə olan sənədlər idi. Burada Azərbaycanın, o taylı, bu taylı Azərbaycanın birləşmə imkanı var idi. Və bu birləşmə məqamında
Mir Cəfər Bağırovun o gətirilən o sənədlər ki var, doğrudan da adamı demək hiss eləyirsən ki, bəli, o zamanki şərait necə idi. Və çox qəribədir ki, o zaman ermənilər Cənubi Azərbaycanın özünə iddia qaldırırlar ki, onların Ermənistana birləşdirməsi söhbət gedirdi. Bir tərəfdən ermənilərin müqaviməti, bir tərəfdən gürcülərin müqaviməti, bir tərəfdən rusların o taylı bu taylı Azərbaycanın birləşmə problemləri ortalığa çıxanda bunlar nə cür müqavimət göstərirlər? Əvvəllər bu hadisələri Azərbaycanın əlindən istifadə eləyərək Cənubi Azərbaycanda neft məsələsi ilə birbaşa bu problem bağlı idi. Cənubda neft məsələsində Rusiyanı, SSR-ni kənara qoymuşdular. Ona görə də bu hadisələrdən istifadə eləyərək Cənubi Azərbaycanda İranın daxili işlərində o ziddiyyətləri bunlar yaratmışdılar. Mir Cəfər Bağırov bu hadisələrdə o qədər ustalıqla, o qədər çevirliklə istifadə eləyirdi. Hətta yeri gələndə, sənədlər var orada, mədəni əlaqələrin genişlənməsi üçün Bakı filarmoniyasından və digər yerlərdən, klublardan, Moskvadan o oturacaq stollar gəlməsi gecikdiyi məqamda sənədlərdə bunlar hamısı buranı söktürüb, ora göndərir ki, tək orada olan hadisələrdə Azərbaycan rolu müəyyən qədər genişlənə bilsin. İndi əvvəla bu hadisələr bizdən çox kənarda qalıb, bunların çoxusu açılmayıb. Açılmadığına görə bunun şəxsiyyəti haqqında olan o ziddiyyətli məqamlardan elələri var, üzr istəyirəm. Bəzən tarixi faktları, tarixi hadisələri çox dərinliyi ilə başa düşmür və düşmədiyinə görə elə bilə ara söhbətlərindən istifadə eləyərək, bəli, bu adam belə idi. Mənim nəzərimdə bu son dərəcə böyük vətənpərvər şəxs olub. Doğrudan da bu xalqına bağlı olan şəxs olub, xalqın taliyi ilə yanan şəxs olub. Amma o dövr ziddiyyətli dövr idi. Bu dövrün dərinliyi ilə, xronoloji ardıcılığı ilə, hadisə prosesləri əlaqəli şəkildə öyrənmədən, buna aydınlıq gətirmədən əlbəttə belə bir aydın olmayan fikirlər səslənir. Mir Cəfər Bağırovun ən adi bir şey deyim ki, elə öz kəndimizlə bağlı, demək, mən arxiv sənədlərində də bu fakt mənə bəlli idi, eşitmişdim. Bir Bakıdan gələn bir müəllimin kətdə incidilməsi, onun haqqında müxtəlif şayələr yayılması və buradan qadınlardan ibarət komissiya göndərilir bu məsələni araşdırmaqdan ötürü. Bu məsələni gedən komissiya bir tərəfli araşdırır və nəhayət həmin məsələnin üstündən heç 2-3 ay çəkməmiş Mir Cəfər Bağırov şəxsən həmin kətdə olur. Şəxsən həmin kətdə obyektiv şəkildə bu məsələni araşdırır və həmin şəxslərin özünün qeyri-məsul hərəkətinə görə onların cəzalandırmaqla bərabər o birbaşa o hadisənin təşkilatçısının da cəzalanmasının birbaşa səbəbkar olur. Şəxsən bizim kətdə bu adam 3 dəfə olub. 3 dəfə. Yəni, o dərəcədə hər hansı bir şikayətə, hər hansı bir xalqın səsinə birbaşa bağlı olan adam olub. Yəni, kənardan eytinasızcasına yanaşsın, yox. Bugünləri, şəxsən mən açığım deyirəm, belə şəxsləri xalqa daha yaxından tanıtdırmaq lazımdır ki, xalq öz övladına sahib dursun və eyni zamanda gələcəkdə bunların böyük əməllərini davam elətdirməklə bərabər, xalqın özünün içərisində o qürur verməklə bərabər böyük əməllər sahibi olan övladlar yetişdirə bilək. Bunlara görə mən şəxsən demək, minnətdaram sizə ki, belə bir əsəri ortalığa qoyubsunuz. Bu, aydın məsələdir ki, burada sənədlərin mənbələr göstərilməsə də, qoy zəhmət çəksin həmin tarixçilər, geçsin birbaşa, sizin o əlləri saralmış, o tozlar, toz başmış, o sənədləri araşdırsın, onda bilsinlər ki, həqiqət hansı sənədlərin altında gizlənib. O sənədləri üzə çıxardanda onda həqiqət görünəcək. Təşəkkür eləyirəm, minnətdaram. Bu günləri hamısı bilir ki, yer günəşin ətrafına fırlanır. Amma vaxtı ki, bunu deyənlərə görə nə qədər cəza verdilər. Adi həqiqətlərdir. Ona görə də bir işlərə biraz təmkinlə yanaşmaq lazımdır, əsəbləşmək lazımdır və qiyməti iki şey verir, zaman və torpaq. Əgər torpağa nəsə bir saxta düşübsə, o çürüdəcək, amma qızılı çürütməyəcək. Zaman da elədir. Zaman keçdikcə hər şey uzaqdan daha yaxşı görkür. Zaman getdikcə o yalanların hamısını uydurub aparır. Və Teyim müəllimində ən böyük xidməti orasındadır ki, bu həqiqətləri çıxardıb üzə qoyur. Və biz də burada deyirik ki, buna görə Teyim müəllim mükafatlandırılmalıdır, Teyim müəllimə plan işlər verilməlidir. Valla elə həqiqəti düzləyənlərin qiymətini
həqiqəti deyənlərin qiymətini düz versəydilər, daha dünyada yalan danışan olmazdı ki. Elə yalançılar hamısı həqiqəti deyərdilər də. Və ona görə də biz bu işlərə biraz səbirlə yanaşmalıyıq. O ki, qaldı Mir Cəfər Bağırovun şəxsiyyətinə, bilirsinizmi, bizim ziyalılar Mir Cəfər Bağırova, bizim siyasətçilər Mir Cəfər Bağırova ilə tanıtırlar. Mən özüm başlayan Bakı kəndlərinin birindəyəm. Mən heç vaxt Mir Cəfər Bağırov haqqında xalqdan pis söz eşitmədim. Əhsən, xalqın verdiyi qiymət ən böyük qiymətdir. Və onun da adını heç vaxt mən Mir Cəfər eşitmədim. Ki, onun adı kişi idi və onu elə kişi kimi də tanıtdılar. Və Mir Cəfər Teyim müəllim də belə bir kişini bizə tanıtdırır. Qərib oradasındadır ki, Teyim müəllim üç belə biz kişini bizə belə tanıtdırır. Məmməd Əmin Rəsulzadəni, Mir Cəfər Bağırovu və Hacı Evladın Tağıyevləri. Ən maraqlı sonrasındadır ki, bunların hər biri müxtəlif dünya görüşlü adamlarıdır, siyasi cəhətdən də, əməli cəhətdən də. Amma bunları üç amal birləşdirirdi. Hamısı istəyirdi ki, xalqına xeyir versin. Elə Teyim müəllimin də xidməti budur ki, xalqına xeyir versin. Amma bunların üç, yenə də bir hadisə ilə, haqsızlığına, üçü də eyni haqsızlığına rastlaşdılar. Hər üçü tarixi repressiyalara məruz qaldı, hər üçü məruz qaldı. Və üç nəfər haqsız qalmış insanın, demək, haqsızlığa düçar olmuş insanın haqqını özünə qaytarmaq, bu asan iş deyil. Hətta bir adamın haqlı işini qorumaq özü böyük bir işdir. Və bu cəhətdən mən Teyim müəllimə böyük uğurlar arzulayıram və əminəm ki, və mən 100% əminəm ki, tarix öz sözünü deyəcək. Mənim yadımdadır ki, Hüseyin Cavid bəraət alandan sonra elmi işlər yazıldı. Sizin də elmi işlərə baxın, heç birində yazılmır ki, Hüseyin Cavid böyük şairdir. Elə ehtiyatla yazırlar. Deyib, bu belədir, amma yenə bir dənə bir əmma qoyurlar oraya ki, bunun bir böyük çatışmamazlığı var, neyi var Hüseyin Cavidin. Amma bugün biz Hüseyin Cavidin heykəlini də qoyuruq, deyirik, heç bir çatışmamazlığı var. Yəni, haqlı qiymətini alıb. Yəni, Teyyib Qurbanın da haqqını qaytardığı insanlar vaxt gələcək, hamısı necədirsə elə görkəcək. Və mən buna 100% əminəm və öz qələm dostumu bu münasibətlə təbrik edirəm. Çox sağ olun. Elə mən də Üzeyir Həcibəyə bu muzeyindən başlamaq istəyirəm. 30 il bundan qabaq mən o muzeyə işə gələndə diqqətimi cəlb edən şeylərdən biri də o idi ki, Üzeyir bəyin vəfatı və onun tabutunu götürən Mir Cəfər Bağırov o rəsim, o fotoda, muzeydə və indiyəcən o şəkil oradadır. Yəni, Mir Cəfər Bağırov haqqında kim necə düşünür-düşünməsindən asılı olmayaraq, Üzeyir bəyin evində o həmişə böyük hörmətlə yad edilib, xatırlanıb və bugün də elədir. Əlbəttə, Mir Cəfər Bağırov haqqında daha mənim fikirlərimi genişləndirən, daha dolğunlaşdıran amillərdən biri də oydu ki, 99 il yaşamış Ramazan Xəlilov onu yaxından tanıyırdı, həm söhbət olmuşdu. İclaslarında iştirak etmişdi, jurnalist kimi və o da onun haqqında çox gözəl fikirlər söyləmişdi həmişə. İstər-istəməz onlar mənim xatirimdə də yaşayır. Ancaq mən müəllimim Teyyub Qurbanın bu fədakar əməyini özüm özlümdə fikirləşirəm ki, bir kəlmə ilə necə ifadə eləmək olar? Yəqin ki, o bir kəlmə belə olardı ki, böyük bir sevgi ilə. Böyük bir məhəbbətlə, Məhəmməd Əmin Rəsulzadiyə, Mir Cəfər Bağırova, Üzeyir Həcibəyova və neçə-neçə tarixi şəxslərimizə ki, Teyyub müəllim müraciət edir. Hamısında Teyyub müəllimin böyük, belə, elə bil danışmır, ancaq bu məhəbbət o qədər böyüdür ki, əzəmətli bir məhəbbətdir. Bu məhəbbət bizim hamımıza keçir və bu məhəbbətin önündə baş əyirik, Teyyub müəllimizə çox sağ ol deyirik. Bu, böyük əməldir. Heç vaxt solmayacaq, həmişə qədrimiz, qiymətimiz üstümüzdə olacaq və bu kitabların qədrini biz indi deyirik. Amma inşallah 100 ildən və çox illərdən sonra gələn nəsil sizə çox minnətdar olacaq. Sağ olun, Allah ömürünüzü uzun eləsin.
Bütün iştirak edənlərə təşəkkürümü bildirirəm. Teyyub müəllimə can sağlığı arzulayaq, uzun ömür arzulayaq deyək, qələmi iti olsun. O fədakar, prinsipial, qətiyyətli mövqeyi ilə bütün cəmiyyətimizə ki, necə sübut edir ki, hər zaman insan istəsə ləyaqətini qoruyub saxlaya bilər, başqalarına da nümunə ola bilər. Çox sağ olun, Teyyub. Dəyərli ziyalılarımızı dəyərləndirən, həmişə onların yaradıcılığına işıq salan, Elm Sənət Məclisi deyilən bir təsisatı ortaya qoyan, özü də böyük bir yaradıcı insan olan bu Xəzər Universitetinin rektoru Hamlet İsaxanlıya da gərək. Gəlin birlikdə təşəkkürümüzü bildirək. Sağ olun.